Azərbaycanda işsiz kimi bir dəfəlik ödəməy üçün elektron qaydada müraciət göndərənlərdən 20 min nəfərin hazırda işsiz olmadığı müəyyənləşdirilib. Həmin şəxslərə bir dəfəlik ödəmə verilməsindən imtina barədə SMS göndərilib. Belə ki, işləyən və əmək haqqı alan bir çox şəxslərin özlərini işsiz kimi qeydiyyatdan keçirərək bir dəfəlik ödəmə proqramından yararlanmaq üçün müraciət etməsi faktı aşkarlandı. Müvafiq elektron informasiya sistemləri üzərindən məlumatların təhlili zamanı müraciət edənlərdən Məmin vətəndaşın hazırda əmək müqaviləsi əsasında işlədikləri bəlli olub. Bu səbəbdən də onlar üçün bir dəfəlik ödəniş təyinatından imtina qərarı çıxarılıb. Həmin şəxslərə göndərilən mesajda imtinanın səbəbi izah olunur.